Hər gün salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Yeni test toplusundan sualların izahları seriyasında ikinci, yəni natural ədədlərin ikinci bölməsinin izahına başlayırıq. Bundan əvvəl əziz şagirdlər, birinci bölmənin izahlarını vermişəm, YouTube kanalımda paylaşmışam. Eləcə də natural ədədlərin bütün bölməsinin geniş mövzu izahı da kanalımızda var. Qeyd edəcəm linklərini, oradan da həm mövzunun izahına baxa bilərsiniz, hər şey var, həm də test toplusunun suallarının izahına. Əziz şagirdlər, bizim onlayn dərslərimiz davam edir, artıq qruplar açılıbdır. 075-22-13-13 yazaraq, nömrəsinə yazaraq onlayn dərslərə qoşula bilərsiniz. Eləcə də əyani dərsləri də 20 yanvarda keçirəm. 070-892-13-13 nömrəsinə də yazaraq onlayn dərslərimizə qoşula bilərsiniz, daha doğrusu əyani dərslərimizə. Kimin məqsədi yüksəkdirsə, dərslərimizdə iştirak edib, yəni maksimal nəticə toplayar inşallah. Başlayaq sualların bir-bir izahlarına və bu cür videoların ardının gəlməsi üçün kanala abunə olub rəy yazmağı unutmayın, əziz şagirdlər. Yəni sizin abunəniz, rəyiniz mənə motivasiya verir ki, görürəm, ehtiyac var və mən də bunları davamlı çəkirəm. Başlayaq. Sadədən mürəkkəbə bütün sualları izah edəcəm. Bax, bu sualda nə görürsünüz? Burada biz səmərəlilik nədir? Səmərəlilik odur ki, bu ikisində 57 ortaqdır. 57-ni ortaq çıxardanda yerdə nə qalacaq? 38 plus 42 çıxılsın. Bu ikisindən isə mənfi 37-ni çıxardıram. Mənfi 37-ni çıxartdığıma görə burada da 38 plus 42 qaldı. Gördünüz? Yəni, orada mənfini qarşıya çıxartdığıma görə burada plus oldu. Diqqətli olaq. Buradan da 57 vurulsun. 38 plus 42, 8, 2, 10, 0, 1 yadda. 3, 4, 7, o da 1, 80. Eləcə də 37 vurulsun, bu da 80. 80 yenə ortaqdır, 80-i çıxartdım. Yerdə qaldı 57, çıx, 37. Burada da olacaq, 80 vurulsun. 57-dən 37 çıxanda 20, o deyilir 1600. Cavabımız oldu, 1600. Bu sualda da eyni qayda ilə davam edirik. Yəni, yenə də buradan 37-ni çıxartsam, yerdə nə qalacaq? Yerdə qalacaq 54 plus 46. Növbəti ikisindən də mənfi 24-ü çıxartsam, yerdə qalacaq 54 plus 46. O zaman, əziz şagirdlər, 37 vurulsun. 54-ün üstə 46, 4, 6, 10, 0, 1 yadda. 4, 5, 9, o da 1, 10, 100. Bu da 24 vur 100. 100-ü də çıxartsam mötərizə xaricinə. Qalacaq 37 çıx 24. Ortaq vuruq kimi 100-ü çıxartdım mötərizə. Onda 100 vurulsun. 37-dən də 24 çıxanda 7-dən 4-ü 3, 3-dən 2, 13 eləyir də. Bu da 1300. 13-ü 100-ə vuranda 1300. Sonra, deməli bu tip sualları mən indi sizə izah edəcəm. Mən öz yolumu deyəcəm. Ki, yəni mən bu tip sualları necə edirəm? Əziz şagirdlər, qulaq asın. Bir yolla deyəcəm sizə bunu. Müxtəlif yollarla var bunu. Yazıb bölünəni 4 dəfə azaltdıqda böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Məsələn, mən nə edirəm burada? Hər hansı bir sadə bölmə götürürəm. Sadə bölmə. Məsələn, də tutaq ki, 4 bölünsün 2 bərabər 2. Burada hamımız bilirik ki, 4 bölünən. Bu 2 böləndir. Bu 2 nədir? Qismət. Yəni, hamımız bilirik də, bölünən, bölən, qismət. Bunların adlarını bilirik. İndi gör, şərtdə nə yazıb? Şərtdə yazıb, bölünəni 4 dəfə azaltdıq da. Bölünən 4 idi. 4-ü 4 dəfə azaldanda eləyir 1. Deyir, böləni necə dəyişmək? Bilmirəm, necə dəyişmək lazımdır. Ona görə bölənə x deyirəm. Qismət 3 dəfə artsın. Qismət 3 dəfə artırsa, qismət 2 idi, 3 dəfə 6-dır. İndi 1-i x-a bölüb 6-dırsa, bunu məsələn x-ı tapaq buradan. Bunu da necə tapacaq? Təbii ki, x-ı tapanda, elə bir bunu istəsiniz, belə də yaza bilərsiniz. Nöqtəli bölməni kəsirlə də yaza bilərsiniz. 1 bölü x bərabər 6. Buradan da 6x bərabər 1, x də bərabər 6-dadır. Yəni, bu cür tapmaq olar və yaxud da elə qayda var ki, böləni tapanda bölünəni qismətə bölürük. O qaydanı tapalım. İndi məsələ nədir? Əvvəlki bölənimiz 2 idi.
Sonrakı bölənimiz 6-da 1 oldu. Sizcə azaldı, artdı? Təbii ki, azaldı da, çünki 2-dən 6-da 1-ə gedibsə azaldı. Bəs neçə dəfə azaldı? Bunu tapmaq üçün böyüyünü kiçiyə bölüb elə bil neçə dəfə azaldığını görəcəksiniz. Məsələn, 2-ni 6-da 1-ə böləndə mən görəcəm ki, tərsinə vururam. Görəcəm ki, 12 dəfə azaldı. Yəni başa düşdünüz? Böyüyünü kiçiyə bölürük, görürük ki, neçə dəfə azaldı? 12 dəfə azaldı. İndi buna yenə misallar işləyəcəm ki, siz onu tam başa düşəsiniz. Bax bu cür, elə bil bir dənə nümunə götürürəm, bu nümunənin üzərində bunu həll edirəm. Yenə deyirəm, bir daha bunun bənzərini izah edəcəm, orada yəqin ki, tam başa düşəcəksiniz. Burada, bax, məntiq nədir? Əziz şagirdlər, 100-dən 99 çıxanda neçə eləyir? 1. 98-dən 97 çıxanda neçə eləyir? 1. 96-dan 91. Nöqtələr gəldi, 2-dən də 1 çıxandı, 1. Deməli, bu fərqlərin hamısı 1 eləyir. İndi bir şey deyim sizə, burada neçə dənə ədəd var? Özünüz də görürsünüz ki, 1-dən 100-ə qədər ədəd var da. 100, 99, 98, 97, 96, 95 gəldi, 2, 1. Yəni, 1-dən 100-ə qədər, yəni 100 dənə ədəd var. Çoxu deyir ki, məllim, burada nə 100 dənə ədəd var, ona görə 100 dənə 1-in cəmi 100 eləyir. Cavab de, xeyr. Fikir verirsinizsə burada, 2 dənə ədəddən 1 alınıb. Elə bil, 100-dən 99 çıxanda 1 alınıb. Yəni, 2 dənəsindən 1 dənə ədəd alınıb. 98 çıx 97 yoxsa 2 dənəsindən 1 dənə 1 alınıb. 96 çıx 91, 2 dənəsindən 1 dənə 1 alınıb. Ona görə, 100 dənə ədəddirsə, artıq 50 dənə 1 olur. Çünki hər 2 dənəsindən 1 dənə 1 alındı. 50 dənə bu cür 1-lər oldu. 50 dənə 1. 50 dənə də 1-in cəmi 50 eləyir də. Ona görə B variantı. Bu şəkildə. Bu sual. Bu sualda məsələn yenə o bayaqçı qaydamızla məsələn həll edək. Çox rahat. Deyir, böləni 8 dəfə artırdıqda. Böləni necə dəyişmək lazım? Qismə 3 dəfə artırdıq. Məsələn, yenə də hər hansı bir götürək. Məsələn, tutaq ki, götürürəm. Yenə deyilə 4 bölünsün 2 bərabər 2. Yəni, burada hamımız bilirik 4 bölünəndir. Bölünən, bölən, qismət. Bunların adlarını bilirik. İndi deyir, böləni 8 dəfə artırdıqda. Böləni 8 dəfə artırdıq, bölən 2 idi. 8 dəfə artırdıqda 16 oldu. Deyir, bölünəni necə dəyişmək lazımdır? Bilmirəm də necə dəyişmək. Bilmirəmsə x, bölünənə x. Qismətin olsun, 3 dəfə artsın. Qismət 2 idisə, 3 dəfə artıranda 6 olur. İndi fikir ver, x-i bölüb 16-ya 6 olub. Təbii ki, burada, indi 2 yolla deyəcəm, x-i bölməni çubuqlu ilə yazıram. Belə, buradan da x bərabər 6-nı vuranda 16-ya necə eləyir? 96 eləyir də. Belə. Və yaxud da buradan elə bölünəni tapanda böləni qismətə vururuq. O qayda ilə. İndi fikir ver. Əvvəlki bölünənimiz 4 idi, indi 96 oldu. Artdı yoxsa azaldı? Əlbəttə ki, özünüz də görürsünüz, artdı. 4-dən getdi 90. Bəs neçə dəfə artdı? 96-nı 4-ə bölürsün. Yəni, neçə dəfə artdığını bilmək üçün böyünü kiçiyə bölürük. Bayaq dedim axı. 96-nı 4-ə böləndə 24 eləyir də. 2, 4-ün 8, 16-nı 4, 24. Deməli, 24 dəfə artdı. Yəni, 24 dəfə artdı. Yəni, bu tip sualları mən belə işləyirəm. Mən belə çox rahat gəlir. Yəni, nəsə fikirləşmirsən də, qarışdırmırsan. Elə rahat yazırsın. Yazıb ki, Toğrulla Arifin 5 ildən sonra yaşlarının cəmi 29 olacaq. 5 ildən sonra. Onlar indiki yaşlar cəmi. Gəlin, belə bir iş görək. Yazıram bura Toğrul. Ümumiyyətlə, yaş məsələlərində yazmaq lazımdır. Toğrul, Arif. Bax, yazıb... Hə, indi belə deyək. Bunların indiki yaşları nə olsun? İndiki yaşları. Tutaq ki, Toğrulun indi X yaşı var. Arifin də indi Y yaşı var. Bizdən də nəyi soruşur? Bizdən də soruşur ki, onların indiki yaşları cəmi. Yəni, bizdən X plus Y-i soruşur da, çünki indiki yaşları X-dan Y-dir, bizdən də indiki yaşları cəmi. Əziz şagirdlər, misalda verib ki, Toğrulla Arifin 5 ildən sonrakı yaşlarının cəmi 29. İndi Toğrulun indiki yaşı X-dirsə, 5 ildən sonrakı yaşı X plus 5 olacaq da, yəni, bu 5 il yaşayırsa, yaşının üstündə 5 gəlinir də. İndiki x yaşı varsa, 5 ildən sonra bunun yaşının üstündə 5 gəlirəm, x plus 5 yaşı olur. Arifin də indi y yaşı varsa, 5 ildən sonra y plus 5 yaşı olur. Deməli, 5 ildən sonrakı yaşı Toğrulda x plus 5-dir, Arifdə də y plus 5-dir və 5 ildən sonrakı yaşlar cəmi də 29 olduğuna görə, deməli, buradan x plus y
Bu 5 ilə 5-in cəmi 10 eləyir. 29-dan da 10 çıxanda 19. Onda nə oldu? X plus Y 19. Deməli, onların indiki yaşlar cəmi neçədir? Bizdən indiki yaşlar cəmi soruşur. Da indiki yaşlar cəmi də X plus Y idi. Deməli, indiki yaşlar cəmi 19-dur. Şu. Sonra gözəl şagirdlər, baxaq bu məsələyə. Deyir, 3 ildən sonra Anarla Kənar yaşlar cəmi 20 olsa, yenə də eyni məsələdir. Yəni, Anar, Kənar. İndiki yaşları nə olsun? İndiki yaşları, Anarın indiki yaşı X, Kənanın indiki yaşı Y. Bizdən indiki yaşlar cəmi soruşur, bunu soruşur. İndi 3 ildən sonra Anarla Kənar, 3 ildən sonra Anarın 3 ildən sonra X plus 3 yaşı olacaq. Kənarın da 3 ildən sonra Y plus 3 yaşı olacaq. Onda 3 ildən sonrakı yaşlar cəmi bunları toplayırsan və 23 verir. Onda X plus Y bərabərdir. 3, 3, 6, 23-dən də 6 çıxanda 13-dən 6, 17. Yəni 23-dən 6, 17. Deməli, onda indiki yaşlar cəmi X plus Y soruşurdu. O da oldu 17. Burada yazacaklar. Bunu mən məsələn necə izah edirəm şagirdlərə başa düşməsi üçün? Bak, yazıb fərq azalından 147 var kiçik çıxılan tap. Mən məsələn belə izah edirəm şagirdlərə. Məsələ belədir ki, A çıxılsın B bərabər C. Bu adların bilirik də, bunun adı azalandı. Azalan. Bunun adı çıxılandı. Çıxılan, o ibtidai sinifdə öyrənirsiniz. Bunun da adı fərqdir. Yəni, azalan, çıxılan fərq. İndi gör burada nə şərt verib. Yazıb, fərq azalandan 147 vaat kiçikdir. Yəni, C A'dan 147 vaat kiçikdir. Çünki C fərqdir, A azalandı. Ona görə C A'dan 147 vaat kiçikdirsə, onda belə çıxır ki, C bərabərdir, açıq 147 yaza bilərəm. Çünki özü deyir ki, bizə fərq azalan 147 vaat kiçikdir. Fərq də C-dir. Yəni C azalandan, yəni A'dan 147 vaat kiçikdirsə, deməli C bərabərdir, açıq 147. Yəni kiçikdir, azalandan 147. İndi gətirib yerinə yazıram burada. Yəni əsas bunu bilməkdir. Onda A açıq B bərabərdir. C-nin də yerinə açıq 147 yazıram. Onda buradan A ilə A getdi. Yəni bu yana aparanda alır. Mənfi B bərabər mənfi 147. Hər tərəfi mənfiyə vuranda B bərabər 147. Bizdən də soruşurdu ki, çıxılanı tapın. Çıxılan da B-dir, 147. Yəni qanuni qaydada bu şəkildə biz bunları həll edə bilərik gözəl şagirdlər. Yazıb rəqəmləri müxtəlif olan 4 rəqəmli ədədlərdən ən böyüklə ən kiçiyin fərqi nədir? Bax, rəqəmləri müxtəlifdir, 4 rəqəmli ədəddir. Ən böyük, ümumiyyətlə ən böyük deyirsə bu 9-dan başlamalıdır. Yəni 9-dan da böyük yoxdur ki. Rəqəmləri müxtəlif dediyinə görə 9, 8, 7, 6. Çünki böyükdən kiçiyə doğru düşürəm ki, o ən böyük olsun da. 9 ən böyüsüdür, sonra 8 gəlir, sonra 7, sonra 6 gəlir. Və rəqəmləri müxtəlifdir. Ən böyüyü budur. Ən kiçiyi isə 1-dən başlayıram. Çünki 0-dan başlayan ədəd yoxdur. 1. Amma da artıq ardınca 2 yazmıram. Çünki axı 0 da yaza bilərəm axı. 0 da yaza bilərəm. Rəqəmləri müxtəlif deyir. 0-ı çünki birinci yerdə işlədə bilmədiyinə görə ikinci yerdə yazdım. Sonra 2 yazıram, sonra da 3. Yəni bu da ən kiçiyimizdir. Fərqini tap 6-dan 3, 3. 7-dən 2, 5. 8-dən 0, 8. 9-dan 1, 8. 8853. Əla. Gəldik gözəl belə bir misala. Deməli, əziz şagirdlər, burada məsələ nədir? Fikir verin. 2221-i biz belə yaza bilərik də. 2220 plus 1. Sonra 2223-ü yaza bilərik. 2220 plus 3. Eləcə də 2225-i yaza bilərik. 2220 plus 5. Eləcə də getdi nöqtələr. 2239-da yaza bilərik. 2220 plus 39, 19 da üstünə 19 gələndir. Əla. İndi fikir ver. Burada 1, 3, 5 nöqtələr 19. Bu yuxarıda baxıram 1, 3, 5 nöqtələr 19 bu A'dır. Deməli, həmin bu 1, 3, 5 nöqtələr 19. Bunun yerinə A yazacağım. Bəs axı burada 2220-lərdə toplamaq lazımdır. Bunda toplamaq üçün sayım bilməliyim. Yəni bilməliyim ki, neçə dənə 2220 var. Əgər mən burada 2221-dən 2239-a qədər neçə dənə ədədin olduğunu bilsəm, o qədər də 2220 olacaq da. Çünki bu ədədləri parçalayıb 2220-ni almışam. Yəni bu gördüyünüz bu 2221, 23, 21, bunları parçalayıb 2220-ni almışam.
Yəni burada neçədir? 2221-dən 2239-a qədər neçə dənə ədəd olsa, deməli həmin say qədər də 2220 olacaq. Bəs onda biz 2221-dən 2239-a qədər ədədlərin sayını necə tapacağıq? Çox sadə. Sondan çıxırıq başlanğıcı 2239 çıxılsın 2221. Bölürük. Neçə-neçə artır? 2-2 artmır. 2-yə bölürəm. Və uc nöqtələr daxil olduğuna görə üstünə bir gəlirəm. Axı mən bunu mövzu izahında izah eləmişəm. Yəni bu sayın tapılması məsələsi. Qayda belə idi ki, tutaq ki, burada neçə dənə ədədin sayını tapmaq üçün sondan başlanğıcı çıxırsan, neçə-neçə artırsa həmin o artıma bölürsən və uc nöqtələr hər ikisini götürdüyünə görə, yəni həm başdakını, həm hər ikisini götürdüyünə görə üstünə də bir gəlməsi. Bu da 39-dan 21 çıxanda 9-dan 1, 8, 18-i 2-yə bölün, 9 ilə 1, 10, 10 dənə. Deməli, 10 dənə ədəd var. Yəni, burada 10 dənə ədəd var idisə, yəni 10 dənə 2220 var. 10 dənə 2220-nin də cəmi 10 vur 2220 deməkdir. 2220-ni də 10-a vuranda, bir dənə dalına 0. Oldu 22200 plus. Ah. Bax, bu. Məsələ budur. Məsələn, burada necədir, əziz şagirdlər? Burada da elə həmin tematda. Məsələn, 233-ü yazacaqsan, 230 plus, 230 plus, 3 yazacağım. Sonra 237-ni yazacağım, 230 plus, 7 yazacağım. 241-i yazacağım, 230 plus, 11 yazacağım. Nəhayət nöqtələr, 257-ni də yazacağım, 230 plus, 27. Fikir verdiniz, bu cür parçaladım. Hamısının 230 plus şəklində parça. İndi diqqətlə bax. 3, 7, 11, nöqtələr 27. 3, 7, 11, 27. Yuxarıda bunu A verib. Deməli, həmin bu 3, 7, 11, 27-nin yerinə A yazdım. Yenə də gəldik bayaqçı kimi. Bəs burada neçə dənə 230 var? 230-un sayını soruşur. O da bayaqçı qaydada. Yəni, burada 233-dən 257-yə qədər neçə dənə ədəd olsa, deməli, həmin qədər də 230 olacaq, çünki bunları parçalayıb biz 230-ları almışıq. Yenə də eyni qayda sondan çıxıram başlanğıcı, bölürəm, neçə-neçə artır? 4-4 artır, 233, 37, 44, 4 artır, 4-də bölürəm artıma və uc nöqtələr daxildir, üstünə bir gəlirəm. O da 7-dən 3 çıxanda 4, 24-ü 4-ə böləndə 6, üstə 1, 7 dənə var. Deməli, 7 dənə 230 var. Ona görə 230 vur 7 olacaq. Yəni, 7 dənə 230 var. O da 7 0-ın 0, 7 3-ün 21, 2-yə atda 7 2-ün 14, o da 2, 15, 16. 1610 plus A. Su, məsələ bitmişdir. Əla, gözəl bir misal. 1, 2 natural ədədin cəmi 474-dür. Yəni, hər hansı 2 dənə ədədin cəmi 474-dür. Deyir, onlardan birinin axırıncı rəqəmi 1-dir və bunu siləndə o birisi ikinci ədəd alınır. İndi məntiqlə düşünəndə, 2 dənə ədədin cəmi 474-dürsə, əziz şagirdlər, bunların hər ikisi 2 rəqəmli ola bilməz. Niyə görə? Çünki 2 rəqəmli ədədlərin hələ ən böyüyü 99-dur. Bunların da hər ikisini hələ ən böyük 2 rəqəmli götürsə, yəni hər ikisini 99-99 götürsə, o 474 eləyə bilmir. Deməli, bunların hər ikisi 2 rəqəmli ola bilməz. Deməli, bunların biri 2 rəqəmli, biri 3 rəqəmlidir ki, cəmi 474 eləsin. Başqa cür ola bilməz. Onda və özü də yazıb, onların birinin axırıncı rəqəmi 1-dir və bu biri siləndə ikinci rəqəm alınır. Biraz məntiqlə düşünürük ki, deməli, bunların biri AB imiş, biri də AB 1 imiş. Çünki niyə görə? Həqiqətən də onların birinin axırıncı rəqəmi bax gördünüz bu 1-dir və bu biri siləndə bu birisi alınır da görürsünüz AB1 ədədində biri siləndə AB alınmır, alınır. Yəni burdan görürük ki alınır və həqiqətən də biri 2 rəqəmli, biri 3 rəqəmlidir. Yəni verilən şərti də ödəyir də sonuncu rəqəmin biri sildim, yəni biri siləndə burdan AB alınır, yəni ikinci rəqəm alınır. Su. İndi bunların cəmin 474 verməyib, verir. Bax, əziz şagirdlər, bunları açılışları yazaraq da tapa bilərsiniz. Yəni, AB-nin açılışını hamı bilir də 10A plus B deməkdir. AB1-in də açılışı 100A plus 10B plus B-dir. Yəni, açılışı yazaraq eləyə bilərsiniz. Amma o lazım deyil. Çünki uzadacaq. Ən gözəli 6-6. AB1, o da AB.
Bu cür toplayanda 474. İndi burada məntiq nədir? Son 1 ilə B-ni toplayıb 4 alıbsa, deməli B 3 imiş ki, 1 ilə 3-ün cəmi 4 eləyir. B 3-dürsə, 3 ilə neçə toplayanda 7 eləyir? 4 toplayanda, yəni 3 ilə 4 toplayanda 7 eləyir. Deməli A 4, B 3-dür. Onda A 4, B 3-dürsə, bu 43-dür. 43. Bu da 431-dir. Bunların fərqi də 431-dən 43 çıxanda 11-dən 3 8, 12-dən 4 8, 388. Keçim növbətləri götürüm. Deməli bu sualda əziz şagirdlər yazıb 2 natural ədədin cəmi 465-dir. Onlardan birinin axırıncı rəqəmi 3-dür və bu 3 silinəndə, yəni bu 3 rəqəmi silinərsə, ikinci ədəd alınır. Demək olar ki, bəlkə sualla eynidir. 2 dənə ədəddir, yenə bunların ikisi də 2 rəqəmli ola bilməz. Deməli, 1 2 rəqəmli, 1 3 rəqəmlidir. Və onların birinin axırıncı rəqəmi 3-dür, bunu siləndə ikinci alınır. Elə məntiqlə düşünəndə görsənir ki, çox rahat şəkildə biri AB-dir, biri də AB 3-dür. Bunu nə var ki, düşünmək? Çünki AB 3 ədədində həqiqətən də bu 3-ü siləndə AB qalır və ikinci rəqəmə, ikinci ədədə bərabər olurdu. Çünki yazıb ki, əgər bu rəqəm silinsə, yəni 3 silinsə, ikinci ədəd alınır, yəni AB alınır. Yəni AB 3-də 3-ü siləndə AB alınır da. Və deməli, 1 2 rəqəmli, 1 3 rəqəmlidir ki, cəm 465 da. Su. Yenə də ən gözəli 6-6 toplamaqdır. Uzatmağa ehtiyacı yoxdur. Məsələn, 3 ilə B-ni, 4 65. 3 ilə nə idi? B-ni toplayanda 5 alıbsa, deməli B 2-dir də. 3 ilə 2-ci cəm. B 2-dirsə, 2 ilə də A-nı toplayanda 6 alınıbsa, A da 4-dür də. 2 ilə 4-ü toplayanda 6 olaraq. Deməli A 4, B 2. O zaman ədədlərin fərqi bu oldu 42, bu da oldu 423. 423-dən də 42 çıxanda nə olacaq burada? 3-dən 2, 1. 12-dən də 4, 8, 381. Məsələn. Gözəl, belə bir gözəl misal. Deyir ki, ardıcıl 100 natural ədəddən ən kiçiyi ilə ən böyüyünün cəmi 559 olarsa, bu ədədlərin ən kiçiyini tapın. Əziz şagirdlər, ardıcıl 100 natural ədəd. Bunların birincisi nə olacaq? Birincisi olacaq x-da, bilmirəm axı. Yəni, bu neçədən başladığını bilmirəm. Bu ədəd, bu ardıcıl ədədlər 5-dən də başlaya bilər, 10-dan da, 100-dən də bilinmir. Ona görə birincisinə x deyirəm. Amma əsas odur ki, bilirəm ki, ardıcıl olduqlarına görə 1-1 artır da. Yəni, ardıcıl ədədlər 1-1 artır da. İkincisi olacaq x plus 1. Üçüncüsü olacaq x plus 2. Üçüncüsü olacaq, dördüncüsü olacaq x plus 3. Belə davam edir. Və 100 dənə dediyinə görə 100-cü olacaq. 100-cü olacaq. X plus 99. Bax, çoxunu səhv elədiyi məqam buradadır. Çoxu elə bilir, 100-cü x plus 100-dür. Xeyr, bax, məntiqə bax. Axı, bu elə bil ki, 0-dan bir növ başlamışıqdır. Elə bil, 1-dən başlamamışıq. Çünki 1 burada ikincinə düşür. Bax, məsələn, ikincidə nədir? İkincidə nədir? X plus 1-dir. Üçüncüdə x plus 2-dir. Dördüncüdə x plus 3-dür. Fikir verdiniz? İkincidə x plus 1 idi, üçüncüdə x plus 2 idi, dördüncüdə x plus 3-dür. Ona görə 100-cüdə də x plus 99 olacaq. İndi bunu bildik və bizə yazıb ki, ən kiçiyi ilə ən böyüyün cəm 559-dur. Ən kiçiyi x-dir, birinci yəni. Ən böyüyü də x plus 99-dur, yəni 100-cü. Bunların cəm 559-dur. Onda 2x bərabərdir, 9-dan 9 çıxanda 0, 15-dən 9 çıxanda 6, 460, x də bərabər 230. Deməli, bu ədədlərin ən kiçiyi 230-dur, çünki ən kiçiyi x-dir, o da 230-dur. 1. Ən böyük 4 rəqəmli natural ədədlə, ən böyük 4 rəqəmli natural ədədlə, ən böyük 2 rəqəmli natural ədədlə fərqi, ən böyük 1 rəqəmli, nə deyirəm? Ən böyük 4 rəqəmli natural ədəd. Hamımız bilirik ki, burada rəqəmləri müxtəlif demədiyinə görə, ən böyük 4 rəqəmli ədəd 9999-dur, yəni. Rəqəmləri müxtəlif demir ki, 9999. Ən böyük 4 rəqəmli natural ədəd. Və ən böyük 2 rəqəmli natural ədədin. Ən böyük 2 rəqəmli ədəd 99-dur da. Ən böyük 2 rəqəmli ədəd 99. Bunların fərqi. Bunların fərqi 9-dan 9, 0, 9-dan 9, 0.
9900. Yazıb bunların fərqi ən böyük bir rəqəmli natural ədəddən neçə dəfə böyükdür? Ən böyük bir rəqəmli natural ədəd 9-dur. İndi bu 9900 9-dan neçə dəfə böyük olduğunu tapmaq üçün bayaq demişdim axı. Ümumiyyətlə bir ədədin digərindən neçə dəfə böyüklüyünü tapmaq üçün böyüyünü kiçiyə bölmək lazımdır. Bir dəfə 9-un 9, bir dəfə 9-un 9. Bu iki sıfırlar da gəldi bunun yanına. 1100. 1100 dəfə verdi. Sonra. Yenə də yazıb ən böyük 5 rəqəmli natural ədədlə ən böyük 2 rəqəmli natural ədədin fərqi ən böyük bir rəqəmli natural ədədə neçə dəfə verir? Əziz şagirdlər, ən böyük 5 rəqəmli natural ədədlə ən böyük 5 rəqəmli natural ədəd budur. 99.900-da ən böyük 5 rəqəmli. Ən böyük 2 rəqəmli natural ədəd. Fərqi. Ən böyük bir rəqəmli natural ədədin çəkdi. Ən böyük bir rəqəmli natural ədəd 9. Sonra bir dəfə 9'un 9, bir dəfə 9'un 9, bir dəfə 9'un 9, bu 11.100. Bu da o tip bayaq ki 2 dənəsini bundan izah eləmişdim. Bu da 3-cü tipdir. Deyir cəmi 2500 olan 2 natural ədəddən birinin sonuna 7-ni əlavə edib, digərindən sonra 6-nı siləndə bunlar bərabər olur. Bax, əziz şagirdlər. Burada məsələ nədir? Deməli, bunların biri 2 rəqəmlidir, biri 4 rəqəmlidir. Bilirsiniz nəyə görə? Məntiqi var burada. Çünki birindən siləcəksən nə isə, birində əlavə edəcəksən bərabərləşəcək. Deməli, bunların biri 2 rəqəmli, biri 4 rəqəmlidir ki, 4 rəqəmlidən bir dənə siləndə 3 rəqəmli olur. 2 rəqəmlinin də üstünə bir dənə gələndə, yəni bir rəqəm əlavə edəndə sonuna o da 3 rəqəmli olur və bunlar bərabərləşirlər. Bax, ona görə məntiqlə götürəndə deməli 1 2 rəqəmli, 1 4 rəqəmliymiş. Və birinin sonuna 7-ni əlavə edəcək, o birisindən 6-nı siləcək. Deməli onda ədədlərin biri AB, biri də AB 76 imiş. Deyin niyə belə oldu? Çünki deyir ki 7 əlavə, birinə 7 əlavə eləyək, o birdən 6-nı silək. Bax. AB-nin sonuna 7 əlavə edək, olacaq AB 7. O birisinin də sonundan deyir 6-nı silək. Bunun da sonundan 4 rəqəmlinin də sonundan 6-nı siləndə nə olur? AB. Və deyir bərabərləşir. Bax. Həqiqətən də bax bu şəkildə bərabərləşdi. Yəni burada bunun AB-nin sonundan 7-ni əlavə elədik. O birisindən də 6-nı sildi bərabər. Deməli düzgün götürübmüşəm. Yəni bunların biri AB imiş, biri AB 76 imiş. Düzgün götürmüşəm. Yəni burada bir balaca məntiq işlədib tapmaq lazımdır ki, yəni birinci bilmək lazım idi ki, biri 2 rəqəmlidir, biri 4 rəqəmlidir. Sonra da məntiq işlətmək lazımdır ki, yəni birinə 7 əlavə edəcək, o birisinin 6-nı siləcək. Deməli biri AB, biri AB 76 imiş. Bunu da yəni açılışları yazıb toplamaq olar, amma ehtiyacı yoxdur. 6-6 ən gözəlidir. Yəni 6-6. AB 76, bir də AB. 6-6 toplayanda 2500 olur. Buradan düşünürük ki, 6 ilə B-ni toplayanda sonu 0 eləyibsə, B 4-dür də. Çünki 6 ilə 4-ü toplayanda 10 eləyir, 0, 1 yadda qalır. Bu da vacibdir. İndi 7 ilə A-nı toplayıb. Amma burada 1 yadda qalmışdı. O 1 yadda gəlib 7-nin üstünə gəlir. Olur 8. 8-in üstünə A gələndə sonu 0 eləyirsə, deməli A 2-dir də. Çünki 8-in üstünə 2 gələndə 10 eləyir, sonu 0 eləyir. Və yenə 1 yadda qalır. Və burada B 4 idi. O 1 yadda da gəlib bunu 5 elədi də. Ona görə A 2 B 4 tapdıq. A 2 B 4-dürsə 24 2476. Bizə də deyir ki, həmin natural ədədin kiçiyinin rəqəmləri cəmi tapın. Kiçiyi 24-dür, rəqəmləri də cəmi 6-dır. Əla. Yazıb 2 ardıcıl cüt natural ədədin cəmi 66 olarsa belə böyük tap. Mövzu izahında bunlara aid misallar eləmişəm. Yəni mövzu izahında hamısını qeyd eləmişəm. Kanalda vardı. İki ardıcıl cüt natural ədəddən söhbət gedirsə, birinci, ümumiyyətlə ardıcıl cüt ədədlərin düsturu 2n-dir də, bunu hamınız bilirsiniz. Ardıcıl cüt ədədlərin düsturu 2n-dir. Və növbəti nə olacaq? 2n plus 2. Yəni ardıcıl ədədlər ümumiyyətlə ardıcıl cüt ədədlər 2-2 artır. Eləcə də ardıcıl tək ədədlər də 2-2 artır. Ona görə ardıcıl cüt ədədlərin birincisi 2n-dirsə, növbəti 2n plus 2-dir. Bunların da cəmini verib 66. Onda 4n bərabərdir 64, n də bərabərdir 16. Deməli 2n-dirsə, n 16-dırsa, deməli bu 32 imiş, bu da 34 imiş.
Böyüyünü tapın 34. Cavab 34. Sonra yazıb ki, AB natural ədədlər və bu olarsa A-nın ala biləcəyi qiymətlərin sayını tapın. Əziz şagirdlər, diqqətlə baxın burada. AB plus 3B 20-dir. Fikir verin, B-ni mötərizə xaricinə çıxardanda burada nə qalır? A plus 3 qalır. Bərabərdir 20. Yəni, B-ni mötərizə xaricinə çıxartdım, qaldı A plus 3, 20. Çünki B hər ikisində var idi, ortaq çıxartdım. İndi buradan əziz şagirdlər, B bərabərdir 20 bölünsün A plus 3. Yəni, B-ni tapanda 20-ni götürdüm, A plus 3-ə böldüm. Bu aydın məsələdir. İndi burada açar sözlər nədir? Açar sözlər burada A-nın B-nin natural olması. Deməli, burada B-nin natural olması üçün gərək 20 A plus 3-ə tam bölünə. Çünki 20 A plus 3-ə bölünməsə B natural olmayacaq. Deməli, 20 A plus 3-ə bölünməlidir. Onda belə çıxır ki, burada məxrəcdəki olan bu A plus 3 20-nin bölənləri olmalı. Yəni, 20-yə bölünən ədədlər olmalıdır. 20-yə bölünən ədədlər də 1-dir, 2-dir. Yəni, burada 20-nin bölündüyü ədədləri yazıram da. 20 1-ə bölünür, 2-yə bölünür, 4-ə bölünür, 5-ə bölünür, 10-a bölünür, 20-yə bölünür. Mən burada 20-nin bölündüyü ədədləri yazdım. Yəni, bu yazdığım ədədlər A-nın qiymətləri deyil. A plus 3-ün qiymətləridir. Yəni, məxrəcin qiymətləridir. Çünki, yenə deyirəm, B-nin natural olması üçün 20 gərək A plus 3-ə bölünər. Ona görə də 20-nin bölündüyü ədədləri yazdım. Amma hələ iş bitmədi. Çünki bu A plus 3-ün qiymətləridir. Bizə isə A-nın ala biləcəyi qiymətlərin sayını tapır. A plus 3-ü bir-bir bunlara bərabər edirəm. Bax, A plus 3-ü məsələn 1-ə bərabər eləsən, birinci 1-ə bərabər. A olur mənfi 2. 1-dən 3 çıxanda mənfi 2 olmadı. Niyə görə? AB naturaldır, amma mənfi 2 natural deyil. Ona görə 1 ödəmədi. A plus 3-ü 2-yə bərabər eləsəm, A bərabər 2-dən 3 çıxanda mənfi 1. Yenə natural olmadı, ödəmədi. A plus 3-ü bərabər eləsəm 4-ə, bəli, 4-dən 3 çıxanda 1 eləyir. Deməli, A 1 natural oldu, ödəyir. A plus 3-ü 5-ə bərabər eləsəm, A olur 2, natural ödəyir. A plus 3-ü 10-a bərabər eləsəm, A bərabər olur 10-dan 3 çıxanda 7-yə ödəyir, natural olur. Və A plus 3-ü bərabər eləsəm 20-yə, A bərabər 20-dən 3 çıxanda 17 naturaldır, ödəyir. Deməli, 4 dənə, yəni 1, 2, 7, 17, 4 dənə. A-nın ala biləcəyi qiymətlərin sayı 4-dür. Bax, ən idealı bu şəkildə bu tapılır. Bu da eynən bu şəkildədir. Yəni, burada da yenə B hər ikisində var. B-ni ortaq çıxartdım. Qaldı A plus 4, bərabərdir 18. Deməli, yəni B hər ikisində var idi deyənə ortaq çıxartdım. Buradan da B bərabərdir 18-i böləcəm A plus 4-ə. 18-i böləcəm A plus 4-ə də yəni. İndi əziz şagirdlər, burada da yenə A-na B-nin natural olması üçün, yəni burada B-nin natural olması üçün gərək 18 A plus 4-ə tam bölünə. 18 A plus 4-ə tam bölünməsi üçün 18-in bölündüyü ədədlər 1-ə, 2-yə, 3-ə, 6, 9, 18. Yəni burada A plus 4, yəni A yox ha, A plus 4 gərək buradakı ədədlər ola ki, B natural olsun, 18-i tam bölünsün. İndi buradan A plus 4 1-ə bərabər olsa, A bərabər olur, 1-dən 4 çıxan mənfi 3 olmadı, çünki burada AB natural idi, mənfi 3 natural deyil. A plus 4 2-yə bərabər olsa, A bərabər olacaq, mənfi 2 olmaz. A plus 4 3-ə bərabər olsa, A bərabər mənfi 1 olur, olmaz. A plus 4 6-yə bərabər olsa, A bərabərdir, 6-dan 4 çıxanda 2, bu olar. Yəni, ödədi 6. A plus 4 bərabər olsa 9-a. A bərabər 9-dan 4 çıxanda 5 naturaldır, olar. A plus 4 bərabərdir 18. A da bərabər 14. Bu da olar. 3 dənə qiymət. 3. Cavab 3. Yoruldum biraz. Aha, 20-ci sual. 21-ci sual. Deyir, mağazada, diqqətli olaq, burada qəşək sualdır. Mağazada kiçik, orta və böyük ölçülü akvariumlar var mağazada. Və yazıb, hər bir kiçik akvariumda 2, orta akvariumda 4, böyük akvariumda isə 6 balıq var. Bütün balıqların sayı 60 olarsa, mağazada ən çox neçə akvarium ola bilər? Gəlin, ən gözəli belə edək. Kiçik akvariumların sayı olsun x dənə, üstündən yazıram burada x dənə, orta akvariumlar olsun y dənə,
Böyük akvaryumlar olsun, Z dənə. Yəni burada sayların yazmışam ama mən. Yəni kiçik akvaryumlar X dənədir, orta akvaryumlar Y dənədir, böyük akvaryum Z dənədir. İndi qulaq as. Bizə yazıb ki, hər bir kiçik akvaryumda 2 balıq var. Onda X dənə kiçik akvaryum varsa, hər birində də 2 dənə balıq varsa, onda kiçik akvaryumlarda 2X balıq var. Çünki bir dənə akvaryumda 2 dənə balıq varsa, X dənəsində 2X. Orta akvaryumda, yəni bir dənə orta akvaryumda 4 balıq varsa, Y dənə orta akvaryumda 4 dənə Y olacaqdır, yəni 4Y. Böyük akvaryumda, yəni böyük akvaryumun bir dənəsində 6 balıq varsa, Z dənəsində də 6Z balıq var. Və bizə də burada bütün balıqlarda 60 olduğuna görə bunların cəmi 60 olur. İxtisar geçsin deyəni sadəlik olsun, hər tərəfi 2-yə bölürəm. 2x-i 2-yə böləndə x, 4y-i 2-yə böləndə 2y, 6z-i 2-yə böləndə 3z, 60-ı 2-yə böləndə 30. İndi burada məsələ nədir? Yazıb mağazada ən çox neçə akvaryum ola bilər? Burada bir məsələ nədir? Əziz şagirdlər, ən çox akvaryum, yəni bizdən belə deyək də, akvaryumlar x, y, z deyil. Bizdən bu x, y-in, z-in cəminin ən çoxunu istəyir. Çünki özü bizə yazıb ki, mağazada ən çox neçə akvaryum ola bilər? Akvaryumlarda x, y, z-dir. Burada məsələ nədir? Görürsünüz, 3 dənə cəm 30-dur. Belə bir məntiq var ki, biz həmişə bunların elə bil x, y-dir, bunun çox olması üçün əmsalı böyük olana kiçik qiymət verməliyik. Çünki əmsalı böyük olana kiçik qiymət versək, məsələn, mən burada Y-lə Z-in əmsalları X-in əmsalından böyükdür. 2 ilə 3-dür. Ona görə burada X-in ən çox olması üçün Y-lə Z-ə kiçik qiymət verməliyəm. Ona görə bunların hər birinə 1 verirəm. Yəni X-i böyük götür, yəni X-i böyük tapmaq üçün bunlara kiçik qiymət verirəm ki, çünki bunların əmsalları var. Əmsalları böyükdür ona görə. Və burada akvaryumlar bir dənə ola bilər də. İndi bir fikir verin, görün nə qəşəng olacaq. X 2 1 2 3 1 3 5 eləyir. 30-dan da 5 çıxanda 25. Deməli 25 dənə kiçik akvaryum var. Bir dənə orta, bir dənə də böyük. Onda ən çox 27 oldu. Siz yəni bundan da böyüsünü tapa bilməzsiniz. Yoxlaya bilərsiniz. Məsələn, götürüb Z-də 2 versəz, burada X gəlib çox kiçik bir qiymət çıxacaq. 10 neçə çıxacaq və toplayanda 27-dən böyük heç vaxt olmayacaq. Yəni məntiqi burdadır ki, burada ən çox olması üçün bunların əmsalı böyük olanlara kiçik qiymət versin. Yəni ona görə mən 1 verdim. Yəni 0 verə bilmərik axı, çünki 0 akvaryum ola bilməz. Ən kiçik ona görə 1 verdim. Yəni ona görə burada bu şəkildə həll oldu. Cavab oldu 27. Məntiqi burdadır. Bu sualda gözəl şagirdlər deyir ABC natural ədədləri üçün budur. Bax, burada məsələ nədir? 23 sadə ədəddir, 11 də sadə ədəddir. Yadınızda saxlayın ki, sadə ədədlər birlə özünün hasilinə bərabər. Yəni 23 sadə ədəddirsə 23 birlə 23-ün hasilinə bərabərdir. Eləcə də burada 11 də sadə ədəddir. 11 də birlə 11-in hasilinə bərabərdir. Çünki naturaldan söhbət gedir. Və B ədədi hər ikisində iştirak etdiyinə görə deməli B burada da 1-dir, burada da 1-dir. A 23-dür deməli. C-də 11-dir ki, yəni biri 23-ə vuranda 23 eləyir, biri 11-ə vuranda 11 eləyir. Deməli A 23, B 1, C də 11. So, 23 plus 1 plus 11, o da 3, 1, 4, o da 1, 5, 2, 1, 3, 35. Cavab 35. Bu da həmin temadır. Yenə də yəni 19, 1 ilə 19-un hasilidir, 7 də 1 ilə 7-nin hasilidir və B hər ikisində olduğuna görə deməli bu 1 vur 19-dur. Bu da 1 vur 7-dir ki, yəni hasil 7 olur. Çünki natural ədədlərdir. Onda A 19, B 1, C 7. Cəmi də, üçünün də cəmi 1, 19, 27. Cavab 27. Burada əziz şagirdlər, məntiq nədir? Ümumiyyətlə həmişə demişəm ki sizə, yəni mövzu izahında da var, nəzəriyyə kitabımızda da qeyd eləmişik. Nəzəriyyə kitabımızda da qeyd eləmişik və demişəm ki, həmişə sizə bu cür qarşı-qarşıya, yəni 7y və 8z-sə həmişə bu y-i bu birisi tərəfdəki 8-ə uyğun olaraq 8k, z-i də 7-yə uyğun olaraq 7k deyəcəksiniz və bizə x, y, z-in ən kiçik qiymətini soruşduğuna görə
K-ya ən kiçik 1 verə bilərəm. Onda K-ya 1 verəndə bu oldu. Y oldu 8-8, Z oldu 7. Yəni bunların ən kiçik qiymətləri budur. Bundan da kiçiyi yoxdur. Yəni aydın məsələdə bundan da kiçik, yəni natural ədəddir axı, bundan da kiçik olmayacaq. K-ya 1 verdim. 0 verə bilmərəm, natural deyil. Və burada Z 7 olduğuna görə X da 2 vur Z olduğuna görə X də oldu 2 7-nin 14. Su. Cəmi də oldu 8 7 15, üstdə də 14 29-sa. Bu da həmin tema. Yəni burada da gördüyünüz kimi 4Y 7 Z-dir. Deməli Y-i 7-yə uyğun olaraq 7K, Z-i də 4-ə uyğun olaraq 4K yazsam və ən kiçiyin soruşduğuna görə K-ya 1 verirəm ən kiçik. Onda Y 7 Z 4 olur. Deməli gətirib Z-in yerinə 4 yazsam X-də olacaq 12. Cəmi də olacaq 7 4 11 12 23. Cavab 23 oldu. Digərlərini yazaq. Keçək növbəti sualın izahına. Deyir ki, 3 ardıcıl natural ədədin cəmi 63-dür. Bu ədədlərin ən kiçiyi, ən böyüyünü hazırla. Bax, əziz şagirdlər, söhbət ardıcıl ədəddən gedir. Cütündən, təkindən yox. Onda ardıcıl ədəd isə birinci nə x desəm, ikinci x plus 1 olacaq. Üçüncü də olacaq x plus 2. Yəni, 3 ardıcıl natural ədəd deyir burada. 3 ardıcıl natural ədəd. Yəni, bir-bir artırlar da ardıcıllar. Bunların cəmi 63-dürsə, onda 3x bərabərdir 63-dən 3 çıxanda 60, x də bərabər 20. İndi yazıb, bu ədədlərin kiçiyi ilə böyüyün hasili. Kiçiyi 20-dir, 20, 21, 22 orada. 20 ilə 22-nin hasilini istəyir. Bu da 2, 2-nin 4, 2, 2-nin 4, 0, 440. Cavab. Sonra, keçirik növbəti suala. Növbəti sualda bizdən nə soruşur? Deyir ki, ABC natural ədədləri üçün bu olarsa, bunu tapaq. Əziz şagirdlər, gəlin məxrəcdən azad eləmək üçün hər tərəfi 7-yə vuraq. Hər tərəfi. A-nı 7-yə vuranda 7A, B bölü 7-ni 7-yə vuranda B, 2C-ni 7-yə vuranda 14C. Burada B-nin qarşısına 1 vur B kimi, yəni B-dir də bu elə 1 vur B-dir. İndi sizə həmişə bir şey deyim. Gördünüz ki, 3, üçlü belə bərabərlik verilib. Bu əmsalların əkobunu tapın həmişə. Yəni ABC-nin əmsallarını. 7, 1 və 14-ün əkobu elə 14 edir. Onda 7-ni nəyə vuranda 14? Yəni 7 bunu yazıram, A-yı, A-nı yazıram 2K. Çünki 7-ni 2K-ya vuranda 14K. B-ni yazıram 14K. Çünki 1-i 14K-ya vuranda 14K. C-ni də yazıram 1K. Su. Yəni A 2K. B 14K. C də K. Yəni həmişə bu tip sualları belə eləyin. Yəni məxrəcdə olduğuna görə 7 olduğuna görə hər tərəfi 7-yə vurdum. Oldu belə və burada da 3 dənə belə olanda həmişə əmsalların əkobunu tapın. Su. Burada da əkob 14-dürsə deməli 7-ni 2K-ya vuranda 14K. 1-i 14K-ya vuranda 14. İndi ən kiçiyi soruşduğuna görə K-ya 1 verəcəm. K-ya da 1 verdiyimə görə A2, B 14, C də 1. A2. Aha. Su. İndi bu ABC-nin hasili 28 eləmir. Qurtar deyildi. Cavab çıxır. Bu da onun eynisidir. 1-ə 1 eynisi. Yəni yenə də məxrəcdən azad eləmişik. 5-ə vuraq. A-nı 5-ə vuranda 5A. B böl 5-i 5-ə vuranda B. 3C-ni 5-ə vuranda 15C. Hər tərəfi 5-ə vurdum. Yenə də burada ABC-nin əmsalı 5, 1 və 15-dir. Əkobları 15. Onda deməli A olacaq 3K. 5-i 3K vuranda 15K. Bu 15K olacaq. Bu da olacaq 1K. Yəni A oldu 3K. B oldu 15K. C oldu K. Onda K-ya ən kiçik sayı K-ya 1 verəndə A 3, B 15, C 1. Sonra 3 15-ində 45, ən kiçiyi də 45. Yəni hasil cavab 45. Bax, çoxu burada elə bilir çətindir, amma halbuki çox rahatdır. Yazıb iki rəqəmli ədədin əvvəlinə və sonuna
2 rəqəmi yazılsa, alınan 2 rəqəmli, alınan 4 rəqəmli ədəd verilən ədəddən 32 dəfə böləcək. Bax, 2 rəqəmli ədəd deyirsə, sırazı AB götürmək lazımdır. Yəni 2 rəqəmli ədəd demir, AB. Yəni aydın məsələdir. Yazıb əvvəlinə və sonuna 2 rəqəmi yazılsa. AB-nin əvvəlinə 2 və sonuna 2 yazılsa belədir. Fikir verin, burada bu AB verilən ədəddir. Verilən ədəddir. Yəni 2 rəqəmli ədəd verilən ədəd. Amma əvvəlinə və sonuna 2 yazandan sonra bu alınan ədəddir. Gördünüz? İndi gör nə yazıb. Yazıb ki, alınan 4 rəqəmli ədəd verilənlə 32 dəfə böyükdür. Bax, bu 4 rəqəmli bundan 32 dəfə böyükdürsə, bu 4 rəqəmli, yəni alınan ədəd verilənlə. Onda mən deməli bu 2 rəqəmlini 32-yə vuranda buna bərabər olacaq da. Çünki 32 dəfə böyükdür bax. 32 dəfə böyükdürsə, deməli 32-yə vuranda buna bərabər olur. Aydın məsələdir, yəni kiçiyi 32-yə vurmalıyam ki, böyük olsun da. Çünki 32 dəfə böyükdür. Bunu da açılışla yazırıq. 2, bu təklik onu 100 minlik 1000 2000 plus 100A plus 10B plus 2 bərabərdir. AB-nin açılışı hamınız bilirik ki, 10A plus B-dir. 32-ni də vuranda 10A plus B, 320A plus 32B. Yəni, açılışları yazdım da. İndi fikir ver. 2000, bu da 2, oldu 2002. 2002. 320A-dan 100A-nı çıxanda 220A 220A 32B-dən də 10B çıxanda 22B. Onda əziz şagirdlər, hər tərəfi də götürüb burada 22-yə bölsəm, 2002-ni 22-yə böləndə 91 edir. 220-ni 22-yə böləndə 10, 22-ni 22-yə B. 2002-ni böləndə 91 edirdi də, 2002-ni böləndə 22-yə. 9-2-nin 18 bir yata, 19, 12, 2, bəli. İndi bu 10A plus B də AB-nin açılışı deyil ki, AB-nin açılışıdır da. Deməli, AB 91-dirsə, A 9, B 1 olurdu. Həmin iki rəqəmlə də 91. Cavab 91. Bu da yəni həmin söhbətdir. Eyni söhbətdir. Yenə də 2 rəqəmli ədəd deyirsə AB olur. Əvvəlinə və sonuna 1 yazanda olur belə. Əvvəlinə və sonuna 1 yazanda olur belə. Və bu verilən ədəddir. Verilən, yəni 2 rəqəmli ədəd bizə verilib. Əvvəlinə və sonuna 1 yazanda bu olur alınan ədəd. Bu verilən ədəddir. Və alınan bu 4 rəqəmli ədəd verilən bu 2 rəqəmlidən 21 dəfə böyükdürsə, deməli bu 21 dəfə böyükdürsə, onda kiçiyi, yəni 2 rəqəmlini 21-ə vurmalıyam ki, bu 4 rəqəmliyə bərabər olsun, çünki 21 dəfə böyükdür. Bunda açılışı təklik onluq 100-lük minlik olur 1000 plus 100A plus B plus 1 bərabərdir. AB-nin açılışı 10A plus B-dir. 21-ə də vuranda olur 210A plus 21B. İndi burada, əziz şagirdləri, 1000-in üstə 1 gələndə 1001 bərabərdir. 210A-dan 100A çıxanda 110A, 21-dən də 1 çıxanda 21-dən də hədə 20. Bir dəqiqə, bir dəqiqə. 20B. Bu 210 eləyir. 210A-dan 100A-nı çıxıb, bir dəqiqə 110A eləyir. Nəyi düz eləmədim ki, 2 rəqəmlə də AB-dir. Sonra əvvəlin bir 1000 AB-dir. Əvvəlin və sonra 1 yazdım. 21 dəfə böyük olar. 21-i 10-a vuranda 210A 21-i B-yə vuranda 21B. Hə, burada 10B-dir. Mən burada 1B yazmışam, deyirəm axı. 10B-dir. 21-dən də 10B çıxanda 10B. 11B. Hər tərəfi götürüb 11-ə bölsəm, 1001-i 11-ə böləndə 91, 110-u 11-ə bölsəm 10A, 11B-ni də 11-ə bölsəm B, 10A plus B də AB-nin açılışıdır, o da 91, deməli, həmin iki rəqəmdə də yenə 91. 91 cavab. Bu da düz elədim də, deməli, 1001-i 11-ə böləndə
91 99 Bəli, düz elədi. Burada deməli burada məsələnin məntiqi nədir əziz şagirdlər? Deyir 50 manat pulu olan Akif biri 3 manatdan ən çoxu neçə kitab ala bilər ki, onun qalan pulu 7 manatdan az olmasın. Deməli məsələnin məntiqinə baxın. Akifin 50 manat pulu var. Və bu kitabın biri 3 manatdan gedib kitabı almalıdır. Və bizə də deyir ki, ən çox nə qədər ala bilər ki, qalan pulu 7 manatdan az olmasın. Yəni ki, belə deyək də, bu gedir bazara kitab almağa, amma evə qayıdanda 7 manatdan az pul qalmamalıdır. Yəni qalan pulu, yəni cibində qalan pulu 7-dən az olmamalıdır. Gəlin belə eləyək. Bu işin sığortalasın. Elə bil ki, evdən çıxanda 7 manat pul ayırsın, qoysun o birisi cibinə. Yəni bunu xərcləməsin. Bir dəqiqə. Bu arada bir donur, mənim bütün əsəblərimi korlayır. Bir saniyə. Aha. Aha, devam edək. Devam edək. Devam edək. Aha. Deməli bu 50 manatdan 7 manatı bəri başdan ayırsın, qoysun o birisi cibinə. Yəni əsas odur ki, o birisi cibində 7 manat. Artıq gedib bu 43-ü rahatlıqla xərcləyə bilər də, çünki şərti ödəyib. 7 manat bu birisi cibindədir. Evə qayıdanda onsuz da 7 manatdan az pul qalmayacaq bunda. Yəni ən az 7-si var da, yəni 7-dən çox da ola bilər, ən az 7 manatı var. Artıq bu 43-ü rahatlıqla xərcləyə bilər. Çünki 7 şərti ödəyib. Və kitabın da biri 3 manatdan 43 manata neçə kitab ala bilər? 43-ü 3-ə böləndə 14 dəfə düşür. 42. Yəni ən çox 14 dənə kitab ala bilər. Hətta 1 manat da artıq qalır. Çünki kitabın biri 3 manatdan ən çox 14 dənə alacaq. 42 eləyir. Ama 15-ci kitab alsaydı 45 manat eləyəcəkdi. Onda cibində 5 manat qalacaqdı. Şərt pozulacaq. Deməli ən çox 14 dənə. Bax, o şəkildə rahat. Məsələn, bu da həmin temadda. 40 manat pulu var Akifin. Kitabın biri 2 manatdan deyir. Ən çox neçə kitab ala bilər ki, qalan pul 5 manatdan az olmasın. Yenə də işimizi sığortalayaq. 5 manata ayırıb qoyuram o birisi cibimə. O birisi cibindədir 5 manat. Yəni evə qayıdanda onsuz da 5 manatım var mənim. O birisi cibimdədir. Xərcləməyəcəm onu. Amma 35-i istədiyim kimi xərcləyə bilərəm. Kitabın da biri 2 manatdırsa, 35-i 2-yə böləndə 17 dəfə düşür. Yəni 1 manat da hələ artıq qalır. Yəni 17 dənə ən çox kitab ala bilər 2 manatdan. 34 manat xərclənəcək. 6-sı da qalacaq. Yəni 5-dən az olmayacaq da. Şərt ödəniləcək. Deməli 17. Cavab. Bu sualda əziz şagirdlər, məsələ nə yerdədir? Deyir, 4x-3 nə? 3y+2 qarşılıqlı sadə ədədləri üçün. Aha. Bax gəlin belə eləyək. Burada bu 3y+2-ni gətirib 4x-3-ün məxrəcində yazaq. Eləcə də 58-i də 22-nin məxrəcində yazıram. Çünki çarpaz vuranda onsuz bunu verir də. 22-ni 4x-3-ə vuranda, 58-i də 3y+2-yə və çarpaz vuranda onsuz da bunu verir də, şagirdlər. İndi məsələ nədir? Bir dənə bunları ixtisar aparaq. İxtisar aparaq. Çünki şərtdə bizə deyir ki, bu 4x-3-ün 3y+2 qarşılıqlı sadədir. Amma 58-i də 22 qarşılıqlı sadə deyil. Ona görə ixtisar aparıram. 2-yə böləndə 29, 2-yə böləndə 11. Fikir verindi. Bərabərliyin solunda da surətlə məxrəc qarşılıqlı sadədir. Sağındadır. Yəni burada 4x-3 ilə də 3y+2 qarşılıqlı sadədir. 29 ilə 11 də qarşılıqlı sadədir. Deməli, əgər bərabərliyin hər iki tərəfində surətlə məxrəc qarşılıqlı sadədirsə, onda surəti surətə bərabər eləyirik, məxrəci məxrəcə bərabər eləyirik. Yəni 4x-3 bərabərdir 29, 4x bərabərdir 32x bərabər 8. Eləcə də 3y+2 bərabərdir 11, 3y də bərabərdir 9, y bərabərdir 3. Hasili də 24. Bax, bu şəkildə. Sonuncu bu sualda da eyni qayda ilə həll edirsiniz. Yəni yenə də burada 3y+2-ni gətirirsən bunun məxrəcində, 58-də bunun məxrəcində yazırsın. Deməli, burada yenə də 22-ni 58 qarşılıqlı sadə deyil. 2-yə böləndə 11. Bu 29. Gördüyünüz kimi burada da bərabərin solunda da sürətlə məxrəc qarşılıqlı sadədir. 5x-4 ilə 3y+2 qarşılıqlı sadədir. Özü şərtdə verib. Sağda da 11 ilə 29 qarşılıqlı sadədir. Deməli, bərabərin hər iki tərəfində sürətlə məxrəc qarşılıqlı sadədirsə, sürəti bərabər etsin sürətə.
Məxrəci bərabər etsən, məxrəci. Surət 5x minus 4-ü bərabər edəndə 11-ə. 5x bərabərdir 15x bərabərdir 3. 3y plus 2 bərabərdir 29. 3y bərabərdir 27. Y də bərabərdir 9. Hasil də 27. Cavab. Əziz şagirdlər, bu bölmənin də bütün suallarını, 34 sualın hamısının izahını verdim. Və yenə deyirəm, natural ədədlərin mövzu izahı kanalda var hamısı. Birinci bölməndə izah eləmişdim. Və əziz şagirdlər, nəzəriyyə kitabını, öz nəzəriyyə kitabımı sizə tövsiyə edirəm. Çox superdir, hər şey qeyd olunub orada. Yəni, bir dənə onu alsanız, hər şeyə bəs edir. Yəni, tam bəs edir o. Kitab mağazalarından əldə edə bilərsiniz. Onlayn dərslərə qoşulmaq üçün burada görsənən nömrələrə, əyani dərslər 20 yanvarda keçirəm. Bu nömrələri yazıb dərslərimizə qoşula bilərsiniz. Düzdür, demək olar ki, yerim qalmayıb artıq. Dolub bütün yerlərim. Uzaqbaşı 3 nəfər, 5 nəfər qala bilər. Belə, bu şəkildə. Bütün məlumatları dedim. Comment yazın, like edin, abunə olun kanala ki, bu cür videoların ardı davam eləsin. Yəni, mən də görəcəm ki, siz, yəni bunu izləyənlərdən tələbim odur ki, mümkündürsə əgər zəhmət olmasa, abunə olub rəy yazın. Fikrinizi bildirin. Sağ olun, salamat qalın əziz şagirdlər. Növbəti izahlarda görüşənə dək.